İranlı rejissor Lənkəran teatrında yeni tamaşanın məşqlərinə başlayıb. Bu tamaşa ilə aktyorlarımız beynəlxalq festivalda iştirak edəcəklər. Haradasan? Siz bunu tez-tez çalın. Bir də tez-tez singilin yuxarı. Hə, çox yavaş-yavaş deyirsiniz. Birdən gəlin. Sən İlan Sultanı görübsən, birdən. Nəcəf bəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrı Tehran Şəhər Teatrı ilə əməkdaşlığa başlayıb. Tehrandan dəvət olunan rejissor Xeyrullah Təgyanipur Lənkəran Teatrının səhnəsində İran yazıcısı Bəhram Vizayinin İlan Sultan əsərinə quruluş verir. Bundan qabaq mən heç tanımırdım Azərbaycanın teatrının, Azərbaycanın aktorlarının, amma bu neçə gün ki buradayım, bildirdi azdıram, aktorların geldim bir baktım. Çok maraqlı, çok canlı ve çok bir yaxşı aktorları vardı. Ve onu gördüm ki bizim medeniyetimiz ki birdi, iştirakimiz, medeniyet iştirakimiz birdi. Nəzərdə tutulur ki, noyabrın axırına tamaşanın premiyası olsun. Yani bu nəzərdə tutulan layihə, nəzərdə tutulan layihə, müqavilə, yani iki teatr arasında, yani iki teatr ve iki dövlət arasında Azərbaycan-İran mədəni əlaqələrinin genişlənməsi, teatr sahasında yani təcrübə mübadiləsinin genişlənməsinə xidmət edən bir məsələdir. İlan Sultan tamaşası Lənkərandan yanaşı türk dilli xalqların yaşadığı şəhərlərdə də oynanılacaq. Lənkəran teatrı ilə İranın Mədəniyyət Nazirliyinin Teatr Dram Sənəti Baş İdarəsi arasında bağlanan müqavilədə bu barədə razılığa gəlinib. Deməli, hazırlanan bu tamaşa ilə biz 2016-cı ilin yanvar ayında Beynəlxalq Fəzil Festivalımızda iştirakımız nəzərdə tutulub. Bundan əlavə də festivaldan sonra İranın türk dilli, yani yaşayış məskənlərində, Təbriz, Urmiya, Ərdəbil vs. şəhərlərdə bizim bu tamaşaya çıxmışımız nəzərdə tutulur. Tamaşa iki gəncin saf məhəbbətindən, keşməkeşli hadisələrdən sonra Vüsala yetişmələrindən bəhs edir. Əsas rolları Respublikanın əməkdar artisti Sücəddin Mirzəyev, aktyor Ardan Sayad Əliyev, Aynur Əhmədova, Qızıl Gülqulyeva, Miraslan Ağayev, Əlibala Əskərov, Emin Fərzullayev, Tərlan Abdullayev və digərləri ifa edirlər. Vurğun Məmmədov, Tural Babazadə, Nərmin Kərim, İzər TV, Lənkəran.